Kayseri'de uşağı bu vaziyette saklıyorum. Nedir ne de ucuzdu. İş 3 ayda da veririm. Ev yiyesi Allah ondan dünya kadar razı olsun diye işlediğim. Uşağımın hastalığına göre. Meherremova Nezaket Nazim kızı. 72 20 yanvar tevellüt diyem. Gözümün ağarası bir evladım var, tek bir evladım. Meherremova Arzu Evdeniz kızı. 2017 yanvar tevellüt. Anadan gelme ağır genetik. Şerşevski-Terner sindromu G96. Birinci dereceli. Bu hastalık bütün onun organlarına, bedenine, her şeye, sümüğüne kadar tesirini gösterir. Epigrızlar var. 2017 yıla kadar bilmemişim bile ağır hasta olduğu. 2017 yılda ginekologu yanına apardım. Muhalice için. Orada açıldı. Bütün analizler verildi, açıldı. Ki bunda bu sindrom var. Ona göre de organlar, bütün kadınlık, karaciğer, akciğer, sümüğü, hamısı bu hastalık bu bedenin bütün hücrelerini yiyir. Muhalifesi için kime müracaat etmişsiniz? Defelerle. İki, özüm son bir ile kadar yaxşı imkanım olup ne mənada işlemişim dayanmadan. İşlemişim. Türkiye'de olmuşam, Azerbaycan'da, İran'da. 2009'a kadar İran'a aparmışam. 2009-2011 Türkiye'de olmuşam. 2012 yılda anam kan hastasıydı. Başım ona karıştı. Rahmete gitti. 3 ay benim yanımda kaldı. Başım ona karıştı. Aparanmadım. Neyse. Yani son pandemiye dövrüne kadar Azerbaycan'da malzemelerini alıp pulla. Sonra ben poliklinikaya gittim ki bu birinci grup. Burada Bakı'da. Allah razı olsun. Yasamal rayon 18 sayılı poliklinikan hekim kollektivinden. Hamısından o kadar güzel insanlardı. Onlar bana destek oldular ki ay kızım buna birinci grup erillik düşür. Çünkü uşak evde tahsil alır. Biz o vaxtı Yasamal'da kiraya da kalandı. Orada poliklinikada uçurttaydı. Hal-hazırda grupu var mı? Pensiya alır mı? Grup. Mən Ağdaş qeydiyyatı olduğuma təbii ki uşaq da özümdə qeydiyyatda da öz üstümdə. Getdi Ağdaşa. Səhiyyə Nazirliyi demədi ki, bu birinci qrupdur. Gedim birinci qrup. Getdim Ağdaş poliklinikasına müraciət elədim. Birinci qrupa görə məndən 2000 manat pul istədilər. 2019-cu ildə. Yox, estağfurullah, 2018-ci ildə. Mən umudu pulum olsa, mən zaten onu her ay 1050 madı iğnelerine veririm. Beline iğneler vurulurdu. Mən umudu pulum olsa, mən niye ağır, bak mənim uşağım ağır kestedi. Niye? Alabilmedim, nifret eledim, tüpürdüm, çıktım, geldim. Dedim olsun 2000 matın üstüne 100 mat koyan da 2 ayın malcesi eləyir. Qıymadım dedim oğladımın. Çünkü ben tekem, tek işleyirəm, tek kadınam, tənha anayam. Ben 2000'i ona verip, ben uşağımın, xəstə uşağımın malcesi saxlayabilməzdim. Çıxdım, geldim. İndi de bir ildir de malca almır. Fondda olmuşam, Heydər Əliyev adına fondda. İki dəfə ərzəni alıblar, girmişim, Əlahət xanımın yanında olmuşam fondda, ərzəni alıb, git, həll eləyərik, məni göndərirlər Səhiyyə Nazirliyinin əlinə, travmatologiya institutuna, travmatologiya institutu deyir, hər ay bizə fond bu qədər uşaq göndərir, gözlüyün növbəz nə vaxt çıxar, biz nəzərə alarıq, əməliyyatlarını eləyərik, düz. 5 ildir mən fonddan cavab gözləyirəm.
Mehriban xanıma. Dəfələrlə məktub yazdım, bilmirəm, məktubuna çatır, çatmır. O da bir anadır, bir qadındır, bilmirəm, yəqin ki çatmır. Ki bizim köy anaların səsini eşitsin. Yəqin ki çatmır, onun orada gedən oyunlardan xəbəri yoxdur. Mehriban xanım, axırda faks göndərdim. İki dəfə. Ki siz də bir anasınız. Həmən axı məktub göndərdim balamın vəziyyəti ilə əlaqədar. 2018, 2019 göndərdim. Hətta 2017 Mehriban xanıma göndərdiyim məktubun bir qoşması evdə də var. Səhiyyə Nazirliyinə göndərmişdi. Hə. Yəni o bilirsiniz necədir? Topu onun üstünə tulluyur. Bu amma fikirləşmirlər ki, burada insan həyatı var. İnsan. Mən nə zorluqla, zülümlə bugünkü gündə də balamın təhsilini axsatmıram. Axsatmıram. Deyirəm, nə olsun xəstədir, cəmiyyətdən uzaqlaşmalı deyil ki. O da cəmiyyətin bir üzvüdür. O da qaynasın, qarışsın. Orada uşaqlar onun xəstəliyinə elə saldı güldü. Nərmanov rayon 16-cı polis bölməsi. Kağızı da var, şikayət qaldırdım. Elə salırdılar. Ah, bu mənim üçün ölümdür, ölüm. Çıxmır, qapıdan çölə çıxmır. Ki, baba, mən çıxmıram, elə salırlar məni. Müalicəsi üçün nə deyirlər? Var, müalicəsi var. Almaniyada da var müalicəsi. Türkiyədə də var, Azərbaycanda yoxdur. Ayrı-ayrı şəxslərə, imkanlı... Heç kimə ağızlaşmadım. Heç kimə. Zaur Baxşəliyevə ATV verilişə getdim. İki dəfə getdim, qapıdan qaytardılar. Nə tər qaytardılar. Orada axranada bilmən Zaurun özünü şəxsən görməmişəm. Günaha girənmərəm. Düzün danışacağım, haqq içinə. 2016-cı ildə öz xəstəliyimdən əlaqədar getmişdim. 2018-də də qızıma görə. Amma 2016-da əməliyyat oldum bir dəfə. Yəni, nəticəsi indi də ağırdır. Özüm onkoloji qadınlığımda törəmə var. 11 santim, 7 santima, 3 dənə böyük fibroma var. Mədəmdə də çox böyük, yəni ölçüdə yırtıq var, cırıq. Özüm cəhənnəmi evladım. Özüm də xəstəyəm. Zobum var. Qadınlığım lap ağırdı. Bütün bədənimə verir. Dediyim odur ki... Nə oldu? ATV-yə getdim. ATV-yə getdim. Qapıda gözlədim. Dedim, mən Zaurun verilişinə gəlmişim uşağıma görə. 2018. Orada bir axrana var idi, bir dənə cavan hündür belə yaraşıqlı saçı zadı belə. Axrana çox idi, biri belə saçı seyrək ki, cəlfasın onun əbrim nə. O hündür oğlan gəldi, nə məsələdi. Dedim, belə. Hər gördüyünüzə inanıb bura niyə durub qaçırsınız, Belə baxdım, dedim, biz televizorda yayımın alanları düzgün bilib gəlirik. Ay, gözlüyüm də gözlüyüm. Nə deyirəm, gözlüyüm. Mən elə bir qadınam ki, indiyə qədər sınmamışam. Bilirsiniz niyə? Qadınam. Deyirlər, qadınlar zərif məxluqdur. Yox. Qadınlar ən güclü məxluqdur ki, hər şeyə dözür. Dünyaya evlat gətirir, onu böyüdür. Hər şey eləyir. Mən vüqarlı... Demirəm, vüqarlıyam, yox, bu cür qadın, mən sındım, götdüm uşağım da, dedim, qızım, indiyə qədər bunlarla eləmişik, gəl qaydaq, çıxaq, gedək, çıxdım, gəldim. İndi son ümidim, deyirəm, biraz sağalım, ata-ana mümkündə torpağım var, qardaşım, Allah bəlasını versin, vermir torpağı mənə ki, onu satım, evdən də pul almalıyam, versin. Hə, üst-üstə qoyum, aparım Türkiyəyə. Amma müalicəsi ən gözəli Almaniyada var bu xəstəliyin. Ümumi nə qədər xərci var, bilmirsiniz təxminən? Çox böyükdür.
35 yaşındaki bir ben balama bakmıyorum Zerife Hanım. Respublika'ya da kriminoloji merkezde işliyor. Hanım görsün, görsün ki ne tür eziyet çeken analar var. Sesimize ses versin. Bilsin ki orada onun haberi yok da mı aldadılar onu. Ortada alverçiler var, deyirlər ki mən 10 bin versen məktubu salım içeri, 1000 ver məktubu salım Promo xanımın əlinə verim məktubu. Bütün bu alverdən onun xəbəri yoxdur, həqiqətlərdən xəbəri yoxdur. Məndə də o imkan yoxdur, kiməsə verim mən xanımın qəbuluna düşüm. Haçan öləcək, mən öləcəm, o öləcək, qutaracaq, bitəcək, kitab bağlanacaq.